أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد والثناء لله رب العالمين، وصلى الله على أشرف الأنبياء والمرسلين وحبيبنا وحبيب إله العالمين أبي القاسم محمد. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين. ولا سيما بقية الله في الأراضين، روح وأرواح العالمين لتراب مقدمه الفداء، وعجل الله تعالى فرجه، وسهل الله مخرجه، وجعلنا من أنصاره وأعوانه، واللعن الدائم على أعدائهم أجمعين من الأولين إلى قيام يوم الدين. أما بعد، فقال رسول الله صلى الله عليه وآله وسلم: أما علامة الصادق فأربعة: يصدق في قوله، ويصدق وعد الله ووعيده، ويوفي بالعهد، ويجتنب الغدر. اللهم تعالى günlərimizi daha da mənəviyyətli eləsin inşallah. Çox müxtəlif münasibətlərin ərəfəsindəyik. Həzrəti Rəsul-i Əkrəmin fərmayişatı ilə, buyruğu ilə mövzunu başlamaq istəyirəm. Allah-u Teala İmam Zaman Ağanın inayətini, Rəsul-i Əkrəm sallallahu aleyhi və aleyhi və sələmin şəfaətini bizim hər birimizə nəsib edəsin inşallah. Rəsul-i Əkrəm buyurur, bir uzun müfəssəl bir mövzudur. Bir nəfər, Şəmun adlı bir nəfər gəlir, Hazreti Peyğəmbərdən suallar verir. Ağa Rəsulullah da bir bə bir insanlarda olan xüsusiyyətləri, aqil insanın xüsusiyyətlərini, nadan insanın xüsusiyyətlərini bəyan edir Rəsul-i Əkrəm. Bu yerdə ağa buyurur, Rəsulullah sallallahu aleyhi və səlləm buyurur, doğru danışanın əlaməti 4 dənədir. Sadiq insanın, doğruçu insanın. İstəyirsən biləsən ki, bu həqiqətən doğruçudur. Yəni, yalnız sözü yox, hər bir əməli bunun doğrudur. Buyurur, bunun 4 dənə əlaməti var. Birincisi, sözündə, danışığında bu doğruçudur. Yəsdiqu fi qavlih, danışığında doğruçudur. Və yəsdiqu vədəllahi və vəidəh, ikincisi budur ki, Allah təbarəki və təalanın verdiyi vədələri təsdiq edir, inanır qəlbən. Bu adam ki, Allah təalanın vədələrinə inanır və təsdiq edir, bunun əlaməti var. Doğru danışanın əlaməti budur ki, bir danışır, bilirsən ki, bu yalandır yoxsa doğrudur, ya da bilmirsən. Həqiqət məlum olandan sonra məlum olur ki, bu doğru sözdür və yaxud yalan sözdür. Yəni ki, bunun sözünün doğru və yalanlığını sən yəqinə çatandan sonra bilinir ki, bu doğruçudur yoxsa yalancıdır. Amma Allah Taalanın vədələrinə bunun sadiq olması haqqında nətər insan yəqin hasil edə bilər, inana bilər ki, bu doğruçudur, Allah Taalaya inanır, onun vədələrinə inanır. Bu da onun əməllərində bir ruzə verə bilər. Əgər bir insan
Allah təbarəkə və təala buyurub ki, ey başma yenə. Allah təbarəkə və təala buyurub ki, qeybət eləmə yenə. Allah təbarəkə və təala buyurub zina eləmə yenə. Allah təbarəkə və təala buyurub orucunun namusuna göz uzatma yenə. Allah təbarəkə və təala buyurub ki, oğurluq eləmə yenə. Allah təbarəkə və təala buyurub ki, haram yerlərə getmə yenə. Haram yeməkləri yemə yenə. Haram işlərdən uzaq ol yenə. Haram oyunlardan uzaq ol yenə. Haram uyuşturucu digər şeylərdən uzaq gəzginə, sən bundan uzaqlaşırsan, sadiqsən. Yəni, Allah təbarək və təalanın vədələrinə təsdiq edirsən əməlinlə. Və yufi bil əhdi, sadiqin üçüncü əlaməti budur ki, əhd bağlayıb, söz verib, vədə verib, bu vədəsinə vəfa eləyir. Vədə bir var ki, sən, mən bir-birimizlə vədələşirik, bir iş görəcəyik. O vədə də vədədir. Amma bir də vədə var, biz Allah təbarəkə və təala ilə bağladığımız vədə və əhdə sadiq olmaq. Ki, biz Allah təbarəkə və təalaya vədə vermişik, əhd bağlamışıq ki, yalnız sənə ibadət eləyəcəyik. Və yalnız bu dünyaya gəlindən sonra səni axtaracaq, sənə sevəcəyik, sənə bəndə olacaq. İmamlarımızın dualarında Kumeyr'de de var, Ebu Hamza Sumali'de de var ve diğer bir neçe tane dualarda var. Onlar imamlarımız bereçine arz edirler Allah Teala'ya. İlahi, eğer benim günahlarım menle senin aramızda ayrılık salsalar, sənə məni bir-birimizdən mənim əməllərim ayırsa və mənim yerimi sən hökm versin ki, mənim yerim od olmalıdır, cəhənnəm olmalıdır, mən orada da əgər dilimi bağlamasın, orada da haray salıb deyəcəm ki, mən səni dünyada sevirdim. Məsumum, məsum şəxsin qiyamətin günündə Allah təbarəkə və təalaya təqdim eləyə biləcək, görürəm ki, əməlin demir. Ki, deyim ki, filan əməlimə görə məni bağışla demir. Deyir ki, bir dənə məhəbbətimə görə, eşqimə görə məni bağışlayasən. Mən sevmişəm səni. Sən də bunu bilirsən. Amma neynək ki, mənim nəfsim mənə bəzən şeytanla əlbir olub mənə qələbə çalırdı. Və yufi bil əhdi. İnsanların ən çox az düşündüyü, arxasıca düşdüyü bir mövzu bu Allah təbarək və təalanın həqiqi məhəbbəti barəsində düşünməsidir. Allah təbarək və təala haqqında düşünən insan nəticədə ruhu azad olur. Ruh azad oldu, gözündə qorxu olmur. Gözündə qorxu olmadı, yəni ki, o şeyi ki, hər zamanda eləməlidir ki, bu əməlini Allah istəyir, onu eləyəcək. Allah istəmir, o hərəkət eləməyəcək. Birinə demək lazım olmayacaq ki, sən qalx, sən otur. Biləcək ki, bu adam nə vaxt mən durmalıyam ayağa, nə vaxt söz deməliyəm, nə vaxt əyləşməliyəm, sukut eləməliyəm, sakit olmalıyam. Niyə görə? Çünki bu Allahla hərəkətlidir. Allahın məhəbbəti bunu hər bir o bağlılıqlardan, bağlandığı zincirlərdən azad edib. Və yəctənibul xədər. Dördüncü xüsusiyyəti də bu Allah bəndəsinin xədərdən, yəni ki, əgriliklərdən, pozğunluqlardan uzaq olar insan. O şey ki, əhd peymanı sındırmağa səbəb olar, Allahla əhd bağlamışam, söz vermişəm, Allah təbarəkə və təalaya hər gün ki deyirəm, İyyakənə əbudu və İyyakənə istəyin, bu sözü pozmuram. Bu sözü pozmamaq qədərdən uzaqlaşmaqdır. Qədər yəni hiləgərlik. İnsan, Həzrəti Əli əleyhissalam öz dövründə buyurur ki, Hələ bilirlər Muaviyyə
siyasətçildir, bacarıqlıdır, zirəkdir. Amma ağa buyurur ki, o qədərdir. Yəni, o hiləgərdir. O hilə ilə sizə özünü göstərir ki, bələnçi nədir. İndi də o işləri aparan adamlar, görürsən ki, bəzən tarixdə olublar, indi də varırlar. Gəldilər məzlumlar, kasıblar, yoxsunlar. Muaviyyənin Allah lənət eləsin. Bunun dövründə gəlirlər, Həzrət Əli Əleyhisselamın hələ ki hökumətdədir, bu da Şamda özü üçün bir şah sarayı yaratır. Gəldilər məzlumlar, kasıblar, Əbu Zər bunların başında dedi ki, tələbliyin haqqımızı bu zalimdən. Bu özü şah sarayı itkib özü üçün burada. Amma sizi bir, yəni ki, bir mütəama, bir qram çörəyə sizi möhtac edib. Tələbliyin bundan haqqımızı. Muaviyyə o dağa başlayıb yanındakilərdən dedi ki, sənə kim nə verməlidi bunlardan? İndi bu da yazılım kasıbdır da, deyəmir ki, sən verməlisən də bunların nədə şey var. Ya bu nazirin göstərir, ya bu nazirin vəzirin göstərir ki, bunlar sənə nə verməlidirlər? Deyir, sübut ilə ki, göstər, bunlar hansı bir malından sənə verməlidirlərsə, alın boğazından çıxartın, verim sənə. Deyir, o mələnçilə sübutum yoxdur. Deyir, indi o vəzirinə deyir ki, indi sən üstü böhtan atdığına gör, kəs bunun qollarını. Bələnçindən qorxunan hökumət yaratmaq Allaha qədərdir bu. Yəni, Allaha qarşı hiləgərlikdir, buna sadiqlik əlaməti vermək olmaz. Əl-Əl-Əsləm buyur ki, bunlar qədərlə işlərə qabağa aparırlar. Amma bizim imamətin işi qədərlə dögül. Biz ümmətin məsləhəti ilə olan işləri qabağa aparırıq. Və buyurur, və əmma əlamətül mümin fəinnəhu yərəfu və yəfhəmu və yəstəhyi. Buyurur, müminin əlaməti budur ki, mehriban olar, anlayan olar, tez dərk eləyər, dərrakəli olar. İşlərdən zamanasından baş çıxarta bilər, dərk eləyə bilər zamanasının gedişatını, əhvalatdan nəticə apara bilər. İşlərin hara gedməsini, istiqamətinin hara yönəlməsini dərk eləyər öncədən, buyurur Rəsul-i Əkrəm. فَاِنَّهُ يَرْعَفُ وَيَفْهَمُ وَيَسْتَحْيِ Amma həyalı olar mümin. Mümin həyalı olar. Heç vaxt həyadan bayıra çıxmaz. Həya çərçivəsindən kənara qədəm qoymaz mümin. Mehribanlıq, fəhm, dərrakə və həya. Çox ehtiyac olan xüsusiyyətlərdir. Ki Allah təbarək və təala bizi bu xüsusiyyətlərə, bu xasiyyətlərə əməl etməyə inşallah tövfiq inayət eləsin. Səbrlilərin əlamətini de, ağa buyurur ki, dörd cürədir. Əs-səbru ələl-məkari. Səbrli insan, həqiqi səbrli o vaxt olar ki, bu dörd dənə vəziyyətdə səbrli olar. Birincisi budur ki, pis hadisələr, xoşa gəlməz hadisələr qarşıya gələndə səbr eləyə. Vəl əzmu fi əmalil bir. Yaxşı əməlləri iləyəndə səbrlə iləyə. Gözləməyək ki, kimsə mənə desin ki, gəl bu yaxşı əməli ilə. Gözləməyək ki, kimsə mənə gəlib minnətdarlıq bildirə. Və təvazu vəl helim. Səbrin də ikinci və üçüncü və dördüncü əlamətləri təvazukarlıq. Təvazukarlıq səbr istəyir. İnsanlar sənə nəsə gəlib desinlər, səni möminçilikdən çıxartmaq istəsin biri öz rəftarı ilə, amma sən möminlikdə qalasan. Vəl helim, helim ilə rəftar eləyəsən. Helim də ki, hələ bir Hacı Əsgər ağa Allah vücudunu salamət etsin, buyururdu ki, helim, helimli şəxs, yəni insan bir həkim kimi dəlxanada həkim işləyir. Dəlxanadakilər, hamısı nədir, xəstədir. Bu həkim olan nə tər rəftar eləməlidir ki, onlar onun yaxşı yaxına gəlsinlər, ona dərdlərini desinlər, inciməsinlər. Bu da onlardan inciməsin. O dəli gəlir insanın belinə minir, ağzına gələni deyir. Amma sən mehribançılıqla, onlarla müdara ilə rəftar eləyəsən, səbirlə rəftar. Buna helim deyilir. Allah mütəal bu gözəl sifətləri bizim hamımızı inşallah müvəffəq eləsin olmaz, dara olmaz.
Bismillahirrahmanirrahim. Vel asri innel insane lefî husr. İllellezîne âmenû ve amilussâlihâti ve tevâsav bilhakki ve tevâsav bissabr. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil âlemin. Vessalatu vesselamu ala rasulillahil emin ve ala aliyyin emiril mu'minin. Ve Fatimetel Zahra vel Hasan vel Hüseyin seyyidi şebab ehlil cennet. Ve Ali ibn Hüseyin ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa Rıza ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve Hasan ibn Ali ve Hüccetil Kaimil Mehdi. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Acele Allahu Teala ferecehum ve cealna fi zümnetihim. Usikum ve nefsi bi tekvallah. Özümü ve siz azizleri ilahi tekvaya riayet eləməyə tövsiyə edirəm. Müxtəlif münasibətlər bəndə həqir ən rüz elədim sizin xidmətinizə. Bir neçə dənə münasibətlər ki var bu qabaqda. Bugün Zihəccə ayının 7-sidir. Sabahdan əyyam-ı tərviyə, yəni hacıların İhram bağlayan günüdür, həcc-i təmətti üçün hazırlaşdıqları günlərdir. Bugün İmam Muhammed Baqir əleyhissalatu vəssalamın şəhid olan günüdür. Ağanın haqqında bir neçə dənə mövzuda ərz edəcəm xidmətinizə. Həzrət İmam Baqir əleyhissalatu vəssalam Bəni Üməyyə, Allah lənət eləsin, Bəni Üməyyə xəlifələrinin dövründə yaşayıb. İmam-ı Baqir əleyhissalatu vəssalamın xüsusiyyətləri haqqında Həzrəti Peyğəmbər Əkrəmin səhabəsi Cabir ibn Abdullah Ənsari-dən çoxlu hədislər var ki, Cabir ibn Abdullah Ənsari həm Peyğəmbəri ziyarətləyib, Peyğəmbərin səhabəsi olub, Əli əleyhissalamın dövründə yaşayıb, İmam Həsən ağanın dövründə yaşayıb, İmam Hüseyn əleyhissalamın dövründə yaşayıb, İmam Zeynül Abidin əleyhissalamın dövründə yaşayıb və gəlib İmam-ı Baqir əleyhissalatu vəssalamın da dövrünə qədər yaşayıb. Həzrət Peyğəmbər Əkrəm buyurdu ki, Cabir, mənim o balalarımdan dünyaya gələcək imamın sən görəcəksən. Məhəmməd adlı adı mənimlə bir olan bir şəxs dünyaya gələcək, mənim nəslimdən sən onunla görüşəcəksən. O peyğəmbərlərin elmlərini aşkara çıxartacaq, elmləri yer üzərində yayacaq. Baqirul ulumin nəbiyyin, peyğəmbərlərin elmlərini parçalayıb açan, necə ki deyir, buynuzu ilə, öküz buynuzundan yeri parçalayar, toz qopartar. Buyurur İmam-ı Baqir əleyhissalatu vəssalam hələnçiyinə bir elmi partlayış əmələ gətirdi, elmi inkişaf əmələ gətirdi öz dövründə. Bugünlər çox əhəmiyyətlidir ki, möminlər elm dalıca olsunlar. Özləri bacar mülahizə heç olmasa tövsiyə eləsinlər, balalarına tapşırsınlar, elm arxasıcı olmaq. Cahillikdən Əhl-Beyt əleyhissalam üçün Əzrəti Əli əleyhissalam Nəhcül Bəlağədə buyurur ki, Hum eyşül ilm və mautul cəhl. Buyurur, imamlar elmin həyatıdırlar, yəni elmə həyat verəndilər və cahilliyindəki ölümüdürlər. Yəni ki, onlar hara gəldilər, nadanlıq, cahillik, elmsizlik orada olmayacaq. Amma biz baha edib saat İslam ümməti, məxsusən Əhl-Beyt tərəfdarları cəmiyyətinə baha görür ki, nə qədər elm inkişaf edib və hansı zəminədə bu elmlər daha çox qüvvət tapıbdır. Çox təəssüf, biz əgər baxırıq bu statistikalara baxırıq, çox acınacaqlı vəziyyətdir elm sahəsində. Gərək möminlər həm dünyəvi elmləri, həm də uxrəvi elmləri. Əlbəttə Peyğəmbər Əkrəm sallallahu aleyhi və sələm elmi ayıranda, insana vacib olan, lazım olan elmləri ayıranda buyurur birinci, elm yəni əqidə olmalıdır. Elmin əvvəli haqq olan əqidəyə malik olmaqdır. Yəni Allahın vəhdaniyyətinə necə ki Allah təbarək və təala istəyir. Necə ki Allah təbarək və təala var. Yəni bəzi ümmətlər deyirlər ki, bəzi İslam firqələri deyirlər ki, Allah təala cisimdir, belədir, hələdir. Hələ yox, Allahı olduğu kimi tanımaq. Allah təbarək və təala haqqında gələn peyğəmbər və əhl-beytdən olan hədislərlə Allahı həqiqi tanımaq elmidir. Əqidə elmidir birinci. Sonra əhkamdır. Şəriətə düzgün əməl eləmək elmin başlarından biridir. Və bir də əxlaqdır. Üç dənə elmi Peyğəmbər Əkrəm buyurdu ki, bunlar həqiqi elmlərdir. Qalanlar ancaq insanda imtiyaz əmələ gətirə bilər. İnsanda ancaq artıq
istedad əmələ gətirə bilər. Amma həqiqi elm ki, insana lazımdır, Allahı tanımaq, əqidəli olmaq, şəriətvi əməllərvi bilmək, şəri hökmlərvi əməlləmək düzgün və əxlaqlı olmaq. Bunlar üçü ən vacibi elmlərdir ki, insan buna sahib olmalıdır. Bunları da mərkəzi mədəni Həzrəti Peyğəmbərin əhl-i beytidir. İmam Baqir əleyhissalatu vəssalam bu Bəni Üməyyənin çarpışdığı bir dövrdə bir-birlə Həzrəti İmam Baqir əleyhissalatu vəssalam nə qədər şagirdlər topladı, hazırlıq yaratdı İmam Cəfər Sadiq əleyhissalatu vəssalamın daha geniş hövzəvi dərsləri üçün və onların dövründən bəri elmlər gücləndi. Cabir ibn Həyyan, Zəkəriyyə Razi və bu cür nə qədər alimlər ki, bunlar dünyəvi elmlərlə, riyaziyyat, fəlsəfə, hikmət, bunlarla olan alimlər, ondan sonra tibb elmi ilə məşğul olan alimlər ki, Əhl-i Beyt əleyhissalamın şagirdliyindən çıxıblar. Fiq elmində, şəriət hökmlərinin elmlərində ki, bunların qabağında heç bir alimlər bunların şagirdlərinin qabağında bir söz deyə bilmirlər. Huşam ibn Həkəm və bu cür adamlar olublar ki, bunlar deyək ki, hikmət sahəsində məxsus şagirdi var idi. Əgər adın səhvdir mi, İbn-i Yezid ibn-i Abdullah ibn-i Yezid-i Cavfi ki, bu çox yüksək səviyyəli bir şəxsiyyətdir. Hələn bir, hələn adamlara deyilməyən sirri məsələləri İmam Baqir əleyhissalam, İmam Sadiq əleyhissalam bunlara deyirdilər. Həzrət İmam Baqir əleyhissalamın bugün şəhadətini başda İmam Zamanağa olmaqla siz əzizlərə təsliyyət və başsağlığı ərz edirəm. Və inşallah ki, Allah təbarəkə və təala bu günlərdə bir maraqlanaq. Çoxlu insan məlumatlar var. İmam Baqir əleyhissalatu vəssalamın Məsihi ilə olan, Xristiyan ilə olan elmi mübahisəsinə bir baxaq. İndi bir saat internet şəbəkələrində bu şeyləri yayırlar. Fürsətdir. Bir baxaq maraqlanaq, oxuyaq çox gözəl elmi özümüz üçün də qazana biləcəyimiz məsələlər, mövzular vardır. Ondan sonra Ərəfə günüdür. Ayın 11-i Ərəfə günüdür. Ərəfə günü, yəni bəndələrlə Allahın barışan günüdür. Bütün möminlər, insanlar, hacılar yığışırlar Ərəfat çölünə və qalan möminlər də öz yerlərində, məscidlərdə Allah təbarək və təala ilə razı niyaz edirlər, dualar edirlər ki, hər kimi Allah təala Qədr gecəsində bağışlamasa, mütləq ki, gərək insan özünü hazırlasın, Ərəfə günündə bağışlandırsın özünü Allah təaladan üzr istəsin, bağışlanmağa səbəb olsun inşallah. Ərəfə gününün əməllərindən qəflətdə olmayaq, inşallah yığışaq məscidimizdə də bu əməllər Allahın hövlü qüvvəsi ilə, İmam Zamanın inayəti ilə qeyd olunacaq inşallah. Qurban bayramının namazı ayın 12-sində səhər saat 8-də elan elədilər. Mən də həqiqətən bunu sizin xidmətinizə çatdırıram. Ayın 12-si səhər saat 8-də Qurban bayramının namazının vaxtını elan olunubdur. İnşallah ki, Allah təbarək və təala bunlara bizi müvəffəq eləsin və bizi həqiqi Allaha qurban verməyə, Həzrət İbrahim əleyhissalatu vəssalamın əgər biz istəsük həyatını, o balasından keçməyini biz baxsıq, təkcə bir dənə o qoyun kəsməklə, qoş kəsməklə, inə kəsməklə, nə bilim, dəvə qurbanlıq verməklə bunlar kifayətlənmir. Bunun həqiqi məğzi və bunun həqiqi mahiyyəti insanın Allaha bağlılığıdır. Yəni insan bu qurbanı kəsəndə düşünsün, görsün ki, indi əvvəla Allah təbarəkə və təala bütün millətimizə o bir tikə qurban kəsməyə və yaxud qurbana şərik olmaq Allah təala imkan, ruzi versin inşallah bütün insanlara. Çünki məmləkətimizdə çox acınacaqlı vəziyyətdir. Və deyək ki, məsələn, keçən illəri biz qurban mövzusunda danışanda bunu ərz eləmişdik ki, inş ilə keçən il arasında 50% qədəri insanların qurbandan məhrum oldular. Hələ bu bahaçılığın nəticəsində, bu pulun devalvasiyasının nəticəsində insanlar iflic vəziyyətlə düşdülər. Bu illər ondan da pisdir. Allah mütəal tezliklə bu qıtlığı, bu bahaçılığı, bu yəni ki, intizamsızlığı Allah təbarək və təala tezliklə aradan aparsın inşallah. Və nizam intizamı və xeyir bərəkəti məmləkətimizə inşallah inayət eləsin. Münasibətlərdən biri də ki, mən ərz eləmək istəyirəm, bilmirəm, biz borc bilirik bu məsələləri deməyə, toylarımızın israflı həddə çatdırmaqdır. Biz
digər insanlar kimi, istəmirəm təkəbbürlük mövzusu ilə olmasın. Amma biz ki bilirik peyğəmbərin izdivacı, Həzrəti Əli əleyhissəlamla xanım Fatimə Zəhranın evlənmələri, bu keçən həftədə bu şey hadisə baş verdi. Həzrət Əli əleyhissəlamın xanım Fatimə Zəhranın Zilhiccənin əvvəlində evlənmək mərasimləri oldu. Nə qədər gözəl bayram idi. Gərək biz onların həyatından ülgü götürək, nümunə götürək, görək ki, bunlar nətər evləniblər, bunlar izdivacları nətər olub, bunların toy mərasimləri necə olub. Biz çox kənarlaşmışıq, çox uzaqlaşmışıq. Demirəm yəni ki, o həddə, o fəqiranə dərəcədə olmalıdır, biz onların həddində eləyə bilmərik. Yəni ki, nə də özümüzə istiqişdirə bilmərik, amma israf da bizə yaraşmaz. İsraf məsələ həddimizi aşmışıq. Yeməklərin sayının çoxluğunda, nə bilim, lazımlı adam oldu olmadı hələ çağırım üzünə bilərsiniz, bir dəfə salamlaşmayacağım, gələ salam mələkim dəvətnamə. Bunlarla yəni, insan toy eləyir, xeyir eləyir öz ailəsi ilə, öz yaxınları ilə, tanışları ilə. Bələncini məsələlərdə özdür ki, məhdudiyyət də ki, pul məhdudiyyəti var, gərək 30-dan yuxarı, indi dedi ki, 30 lat ayıbdır, indir sağ. Bu məsələlərin məhdudiyyət gərək möminin arasında götürülsün. Mömin də abır rına sığışdırıb gedmir ki, bu azdır, bu mənim cəmatın içində nətər baxacaqlar. Bununla yeməklərdə israf, qiymətdə israf, nəticə bu yemək çoxdursa buna gəlir çox pul atasan axı. Bu gərək bu məhdudiyyətləri biz özümüzdə əmələ gətirək. Deməyək ki, filan kəsləsin, sonra mən eləyim. Şücaətli olaraq birinci sən elə. Sünnət toyları barəsində daha danışmaq mümkün deyil. Yəni ki, bu Həzrəti Peyğəmbərin, İmam Həsənin, İmam Hüseyin ağanın, bunlar barəsində elədikləri sünnət toylarına biz baxaq. Kimləri dəvət edirlər? Və necə dəvətlər olur? Demirəm, gənə də yaxşı, eybi yoxdur, o dövrdən biz indib saat uyğunlaşa bilmərik. Gənə də bu zamandan uyğunlaşaq. Bu çətin vəziyyətdə biz sünnət elədiyimiz uşağa biz cehiz veririk bəyə, biz burada bu şeylər deyirik. Bu suallar gəlir, hamısı eləyib mən də eləyim gərək. Bizə yaraşmaz bənəkinə məsələlər, xahiş edirəm sizlərə. Heç kimi də pis vəziyyətə salmayaq biz bu məsələlərdə. Hər kim mənə qarşı bu məsələni deyəcəksə, bir ruhani kimi, bizim ruhanilərdən uzaq düşməyimizə bu nadanlıq hərəkətlər səbəb olub. Həzrət Peyğəmbər buyurur ki, bir zaman gələcək ki, insanlar ruhanilərdən, alimlərdən, canavardan qaçan kimi qaçacaqlar. Amma səbəb nə deyir? Hələ bu nadanlığına görədir. Sizin xeyrinizi deyir bu. Özünün cibinə heç bir ruhaninin pul gələn deyil bu ilə. Amma deyir ki, bütün insanlar yaxşı yaşasınlar da. Bütün insanlar abırla yaşasınlar. Sənin xeyrinə gələnmədi, sınmasın. Hələ bir ab-hava yaratmaq lazımdır. Deyilmir ki, pul atılmasın, pul gəlməlidir, olmalıdır, axır bir nəfər xeyirləyəndə buna bir köməklik olmalıdır. Amma yəni, israf həddində olmamalıdır. Bələkinədə olanda hamısı abırla gedəcək. Mən bilmirəm, hətta fikirləşmişdim ki, məhdudiyyət də elanlayım, amma o məhdudiyyəti daha mənə ixtiyarım yoxdur. Ağlar inşallah gəl özləri bunu vəzifələnsələr, desələr, deyərlər. Amma bəndə həqirin tövsiyəsi budur ki, biz o birisi insanlarla ayaqlaşmayaq. Bizim öz hesabımız var. Biz inanırıq, bizi qəbrə qoyacaqlar. Bizim qazancımızdan soruşacaqlar. Xərcimizdən soruşacaqlar. Bunlara gəyib biz nəzər alaq. Gözümüzü yumuq alə, onlar kimi iləsük, nadanlar kimi iləsük. Bir dənə tək çəkdir ki, içki yoxdur, musiqi yoxdur. Tamam, mənə daha toyum halaldır. Hələ deyil. Biz də öz üzərimizə işləməli və toylarımıza nəzarətləməliyik inşallah. Hər halda ki, möminlər məndən bu məsələlərə görə inciməzlər və hər halda biz öz nəzərimizi deməmişik. Neçə bir həftə ərzində neçə dənə alimlərin mövzularına biz qulaq asmışıq, baxmışıq. Məxsusən bu müçtəhidlər bu bir həftəni mən görürəm ki, bu toylar arasində da nələr danışırlar, nələr təbliğlər gedir ki, bu cəmaatın subayların zinaya gidməsinə səbəb bu artıqlıqlardır, bu israfçılıqlardır. Subayın vaxtında evlənə bilməməyinə səbəb bu ağır cehiziyyələrdir. Gidir bankdan pul götürür, toy eləyir. O da gidir bankdan pul götürür, cehizli gəlir. Bədbaşçılıq ondan sonra başlayır. Ancaq bunlar evlənirlər ki, bu bankla ödənsinlər. Özümüzü xilas eləyək bu cür zillətdən və rahat, abırlı bir izdivac ilə inşallah cəmiyyətimizi təbliğ eləyək. Biz o təbliğata gitməyək, cəmaatı öz yolumuza gətirək inşallah.
İnşallah ki Allah Tebarek ve Teala bizləri sırat-ı müstəqimdə həqiqi sadiqliklə inşallah sabit qədəm eləsin. İmam Zaman ağanın zühuru üçün, onun kəramətli dövlətinin hazırlanması üçün bizi də inşallah o amillərdən, o səbəbkarlardan, o xidmətçilərdən qərar versin inşallah. Bizi dünya və ahirət səadətinə Muhammed və Ali Muhammedlə bir yerdə nail eləsin inşallah. Bismillahirrahmanirrahim. Qul huvallahu ehad, Allahus samad, lam yalid və lam yulad və lam yekun lahu kufuvan ehad.